Mənbəyini su qovuşan su anbarından götürən və ətraf rayonları su ilə təmin edən Tərtər magistral sol sahil kanalında da təmir və bərpa işləri aparılır. Hazırda da gördüyünüz kimi kanalın yataq hissəsi qazılıb və bərkidilmə işləri davam etdirilir. ...22,4 kilometr uzunluğundaki kanal 4 rayonun əkin sahələrini su ilə təmin edəcək. Göranboy rayonu, Yevlax rayonu, Bərdə rayonu, bir də Tərtər rayonunun sol sahilində yerləşən kəndlər. Ümumilikdə 29 min hektar sahəni su varır. Birinci Qarabağ müharibəsindən sonra bu kanala su gəlməyib, çünki məlum hadisələrə görə su qovuşan su anbarı bizdə olmadığına görə. Bu kanalın aşağı hissəsi 121-ci piketdən sonra su olubdur. Orada suyu biz Xanaq torpaq kanalından vermişik. İndi Allah qoysa bu kanalın yuxarı hissəsi 5250 metri sağ sahil magistral kanalda eyni paralel təmir edilir. Hər ikisi eyni vaxtda tamamlanacaq və bu kanal istifadəyə veriləndən sonra o hissədən yox, buradan biz suyu verəcəyik. Mənbəyi su qovşandan götürür. Mənbəyi su qovşandandır, bəli. İdarə rəisi Tərtər sol sahil magistral kanalında aparılan yenidən qurma işlərinin 2023-cü ilin oktyabr ayında yekunlaşdırılacağını deyib. Meliorasiya və Su Təsərrüfatı Açıq Səhmdar Cəmiyyətinin sədr müavini bildirib ki, sol və sağ sahil magistral kanallarının bərpası ilə su itkisinin qarşısı əhəmiyyətli dərəcədə alınacaq. İkinci mərhələdə nəzərdə tutulur Tərtər sağ sahil kanalının bərpası, eyni zamanda sol sahil kanalın paylayıcı hissələri üçün ikinci mərhələdə də onların bərpası nəzərdə tutulur. Və üçüncü mərhələdə şəbəkələrin təmiri, bərpası. Bütün bu kompleks həyata keçirilməsindən sonra demək olar ki, bu kanallar vasitəsilə aparılan suda itki təqribən 5% enəcək.